104'tesiz. İdmanda başladı Ramazanın 11. günündə hamiyə salam olsun. 6 may tarixi, yox, 5 may tarixi. Çox qabağa qaçdım. Dünən Elmir Əkbər buradaydı. Bugün çox dəyərli şəxs təşrif buyurub, təqdim edəcəm. Sabah İntizar və Miti buradadır. 4-cü isə Taekwondo Federasiyasının vice prezidenti Niyamətin Paşayev. Gənclərdən ibarət milli komandanın baş məşqçisi Mamid Abdullayev və Taekwondoçumuz Ayxan Tağzadə burada olacaq. Həftənin 5-ci günü məlum günlə bağlı proqramımız yoxdur. Bazar ertəsi 11 may tarixində ölkəmizdə qeyri-iş günüdür və həmin gündə isə qonağımız İlkin Miskərli olacaq. Təxirə salmış futbol çempionatları, eyni zamanda beynəlxalq idman yarışlarından danışacağıq. Həmçinin də biz bu günləri iki rubrikanı təqdim edəcəyik. Kimlə o şəxsə 25 fevral tarixində axırıncı dəfə görüşmüşdük həmin şəxslə, əziz dostlar. Və bərabərliyimiz davam edərkən həftə sonra bugün o şəxs buradadır. İdman jurnalisti Namiq Abbasov, xoş gəlmisiniz. Sağ olun, xoş gəlmisiniz. Necəsiniz qardaş? Salamatçılıq. Koronavirusun Namiq Abbasova hansı şəkildə təsir edir? Düzü, əvvəldən tacım olmayıb, indi də tacım yoxdur. Yəqin ki, məndən uzaq keçir. Karantin günlərində bəs nə edir Namiq Abbasov? Karantin günləri deyəndə ki, biz həmişə işləyirik. Bir çox sahələrdə fərqli olaraq bayram günləri də olur. Yəni bizdə fərqli istirahət, amma daim iş prosesi gedir. Karantin günləri bizdə etibarən başladı martın 18-dən. 19-dan karantini elan etdilər. Və o andan etibarən bayramın ilk o həftəsini işlədik, gücləndirilmiş iş rejimində. Məhz bu koronavirusdan əlaqədar olaraq bütün o tələbatlarla sonradan bizdə ümumiyyətlə başladı bu həftəlik iş rejimi qrup alanda və günü bugünə qədər işləyirik. Son ayın 21-dən etibarən biz artıq başlamışıq hamı öz iş üslubu, öz vaxtı üzrə işləməyə. Bu bəlanın, bu pandemiyanın insan psixologiyasına təsirini kifayət qədər həyat təcrübəsi olan Namiq Abbasov necə dəyərləndirir? Mən sizlə razıyam. Həqiqətən də insan psixologiyasına çox böyük təsiri var. Çünki biz gözə görünməz düşmənlə vuruşuruq. Amma düşməni görmürsə, sadəcə onun törətdiyi fəsadları mütəmadi olaraq gün ərzində, müəyyən vaxt kəsiyində izləyə bilirik. Yəni, o sayı müəyyən edirik ki, hər ötən gün nə qədər bu virusa yoluxan oldu, nə qədər həyatını bitirdi, nə qədər insan sağaldı. Məsələn, Azərbaycan üzrə bunun kritik olanı var, aktiv vəziyyətdə olanları var. Əfsuslar olsun ki, artıq biz yolxanlar baxımından 2000-i atlayıb keçdik bu günləri. Bugün artıq özünüz də bilirsiniz, 76 yolxanı halıqda alınıb. İri şəhərləri, bir çox rayonlar var ki, salamatçılıqdır, tək ki, belə də davam etsin. Və o salamatçılıq hökm sürən rayonları qoruyub saxlamaq lazımdır. Yəni rayonlar deyəndə mən şəhərlər kimi nəzərdə tuturam, Qubadır, Şabrandır, Xaçmazdır, digər hamısını tamamlamaq istəmirəm. Amma iri şəhərlər var ki, o şəhərlər ətrafında diqqətlər yəni gücləndirilib. Məhz bu axırıncı bu yumşalmada da yəni bu baxımı götürüb qoy elədilər vəziyyəti və yumşalma nisbətən o bu pandemiyanın koronavirusun təsirinin az olduğu sahələrə öz təsirini göstərdi. Hansı sahələrdə, məsələn, parklar və bulvarlar fəaliyyətini davam etdirir. İnsanlar çıxıb artıq hərəkət edə bilirlər, təmiz hava oda bilirlər
bir kadar yani gezdirsen, istirahat edersen, bunun diğer obyektler mesela kafeleri var, restoranları var. Bu da yani mesafe saklamakla artık yakınınla oturup söhbət edebilirsen, günü keçirebilirsen yani Avusto baktığı çok yaxşı ki belə bir Azerbaycan'da belə bir məkanlar var. Donuz gripi, quş gripi və koronavirus. Ən desən belə bizə böyük problem yaradın ilə bu sonuncusu oldu. Bəli, bu sonuncusu böyük problem yaradır. Çünki bu hər dəfə gəlib, hər dəfə ətrafına rəqəmlər yığa-yığa gəlib. Bekle, daha fazla takipçiyə videona katılmasını söylüyoruz. Yani bu koronavirus yeni xəstəlik deyil. Bunun əvvəllər də fəsadları olub. Amma bu 19 NCL-nə katıldı. Nisbətən təzədir. Hansı yolla bu ortaya çıxıb, laborator üsulu ilə, kimlərin icadı ilə və yaxud da sifarişləri ilə, mən onu deyə bilmərəm. Mənim özümdə belə bir inan var ki, bu COVID-19 çox güman ki, bu hərbi baxımından düzəldilmiş bir virusdur. Yəni bunun təsir gücü də məhz o ona əsaslanaraq yəni bu cür belə uzun sürür. Qarşısında almaq bunun məsələn əvvəl vardı simptomları var idi. Boğazla gəlirdi. Məsələn cürbəcür fasadları olurdu. Sonradan amma bu simptomsuz başladı artıq fəaliyyət göstərməyə. Məhz belə oynaq olması o anlama gətirib çıxarır ki, bunu hansısa məqsədlərlə ətrafında rüzub qoşmuşdular. Və əfsuslar olsun ki, bu rüzub qoşulmanın da axırı böyük belə bir fəsada gətirib çıxartdı. İndi dünyada artıq yoluxma halı 3 milyonu ötüb keçir. Yəni 3 milyonu ad deyir, belə getsə bunun dalı çox pis gələcək. Mən ümumiyyətlə belə deyirəm, özüm maraq göstərirəm ki, yəni bu sağalanlar, yoluxanlar, həyatını itirənlər. Son vaxtlar fikir vermişəm, həyatını itirənlər artıq azlıq təşkil edir say baxımından. Yoluxma var, çox xoş bir xəbərdir ki, sağlanların da sayı hər ötən gün artmaq üzrədir. Korona ilə bağlı son yanaşma, sual. Bəs Namiq Abbasov özünü necə qorur? Yəni tez-tez əlini spirt yeyir, ətrafını dezinfeksiya eləyir, oturduğu evdə əşyaları spirt yeyir. Necə ümumiyyətlə? Yəni, və yaxud da maska taxır, 2 metrlik məsafəni qoruyur. Necə ümumiyyətlə Namiq Abbasov? Bəli, ilk başlayan andan bizdə məhz o maska məsələsi. Hı-hı. Əlləri mütəmadi olaraq yumaq, yumaq qaydası, müddəti, gün aşırı, gün ərzində qoyulan gigiyenik qaydalara rəayət etmək. Ondan da əlavə, məsələn, bizdə işdə, ümumiyyətlə buna çox ciddi yanaşırlar, o spirt qabları, əlləri dezinfeksiya etmək üçün hər addım başı var və həmin o maskaların da çatdırılması olub. Hı-hı. Və hər adama o maskalar yəni təqdim olunub ki, bunu özümüzü qorumalıyıq. Evdə də hər bir əşyanı spirtləyirsiniz və dezinfeksiya edirsiniz. Bəli, evə də işdən qayıdanda məndən başqa evdə 3 nəfər var. 2 övladım və həyat yoldaşım. Allah qorusun. Qapını açan kimi, qapını döyən kimi, qapı Aha. açıldı, əllərində spirt, hazır diyanırlar. Deməli, əlimi spirt deyəndən sonra tam nəzarət edirlər ki, mən əllərimi yuyum, qoyulmuş qaydalar çərçivəsində yuyum. Aha. Ondan sonra artıq ev şəraitində fəaliyyətimi davam etdirirəm. Mikrofonu daha da yaxın edək, zəhmət olmasa xəttə dinləyici var. 596-71-04 aktivdir, siz də qoşula bilərsiniz. Suallarınızı, fikir və düşüncələrinizi lakonik şəkildə bildirə bilərsiniz. Bugün İdman Jurnalisti ARB24-ün əməkdaşı Namiq Abbasov buradadır, dostlar. Sabah İntizar və Mehdi burada olacağı təqdirdə Taekwondo Federasiyasının vitse-prezidenti Taekwondoçumuz Ayxan Tağzadə ilə bərabər Niyamətdin Paşayev və Mamid Abdullayev olacaq. Çox gücətmək istəmirəm dinləyicini. Yaşanız xeyir olsun.
Aşkınız hayır olsun ana. Her vaxtınız hayır. Kolaydı, narahat edin. Narahat etmirsiniz. Hayran. Teşekkür. Artur'dan da yani bugün global bir probleme toplumduk. Yani her zamanki gibi. Ama çok teşvikliyle diyebilirdik ki bugün de yani ikinci, üçüncü dalganın anonsunu bize bəxş etdi. Yani bunun sebepkarı mən özümüzdür. Eğer biz bunlara ciddi şekilde Google proyekt etsek ve buna inansak bile vakitte ve çok kıman ki inşallah ki bu belada kurtarabilirik. Ama bir şey var ki, yani beni çok meyus edir ve öyle düşüncem sağlam kimi de bu olardı ki, neden, neye göre biz bu kadar yani böyle deyse afişalar verdiğimiz halda, bu kadar yani informasyalar verdiğimiz halda, bu kadar yani məlumatlandırılacağımız bir halda yani bunlara inanmamaqdan gəlirik ve bunlara göz yumuruq. Nəticədə yani bu simptomlar yaşanır, bu hadiseler yaşanır. Yani çok üzücü bir halda. Yani buna inanmamak sebep nedendir? Yani bir çok fikirler yani işitmem ki, eğer bu virüs varsa niye benim tanışlarımda yoktur, görmemişim, ne bileyim ne? Ama sizi dediğim ki, öyle insanlar da var ki Anar Bey, bunu yani tanışlarımdan da bilip gizledenler de var. Yani o tanışlardan çok təəssüf ki, əlaqəni kəsib, aidiyyatı orqanlara müraciət etmək istəməyənlər insanlar da var. Ama mən özüm isə bilirsiniz ki, bir tip işçi kimi bu işin içində gördük və bildiklərimə görə bu var və bunu bəyan etmək istəyirik ki, özümüzü buraya, əgər biz əvvəlki adımızı yaşamaq istəyiriksə, geri dönüşü istəyiriksə, mütləq, bax, hətta çox xahiş edirəm hər bir kəsdən ki, mütləq olaraq qoruyaq və deyilən, taşınılan əmələrə rəayət edirək. Teşekkürler. Efra koşularken lakaynik şekilde danışaq. Çünkü koşulmak isteyenler var. 596-71-0-4 aktivde aziz dostlar. Namik Abbasov'la birlikte futbol için çok darıxmışıq, idman için çok darıxmışıq ve sizin de her hansısa bir idmanla, futbolla bağlı fikir ve düşünceleriniz varsa 596-71-0-4 aktivde bir idman jurnalisti olasam, her bir idman haberlerini deyəsən, hazırlayasan blokları və s. və laxır idmansız qalmışıq, futbolsuz qalmışıq və bunun üçün darıxmaya bilmərik. Düzdürmü? Bəli, yəni biz futboldan danışdıq. Futbol idmanın şahıdır. Hı-hı. Bütün dünyada olduğu kimi bizdə də artıq futbol yoxdur. 13 martdan Azərbaycan çempionatı bu məlum səbəbdən dayandırılıb və onun bərpa olunacağı günü biz də səbirsizliklə gözləyirik. Müəyyən məqamlar olub ki, ümidimiz olub bu karantin yani yumuşalandan sonra bu futbol yarışları bərpa olunar. Yani bir vaxt var idi mayın 4-dən sonra nəzərdə tutulurdu. Amma əfsuslar olsun ki, bu baş tutmadı. Yenə də Ümidinə Səhiyyə Təşkilatı yani tövsiyəsi ilə mayın 31-nə qədər bu karantin müddəti uzadı və futbol kütləvi yarış növlərindən olduğuna görə futbolun da yəni keçirilməsinə. Təbii ki, azarkeşlik keçiriləcəkdi, keçirilsəydi futbolun azarkeşsiz belə keçirilməsinə razılıq verilmədi. Və UEFA-dakı çox düzdən bir kişi əlavə eləyim. Yəni bütün məndə olan məlumatlar indi siz daha dolğun bilirsiniz. Məndə olan məlumatlara görə UEFA bütün federasiyalara göstəriş verib ki, çempionatlar bitməlidir. Yəni bitməmiş çempionu elan etmək olmaz. Əvvəlcən elə göstərişlər verirdi. Hı-hı. Sonradan bildirilərində ki, yəni bu çempionatların bitməsi, keçirilməsi hər bir dövlətin tərkibində hökumət fəaliyyət göstərir, xüsusi qərargahlar fəaliyyət göstərir. Məhz o qərargahların göstərişindən sonra, qərarından sonra bu çempionatlar keçirilə bilər. Yəni, çempionatlar keçirilməlidir demək, bilavasitə bir mənalı şəkildə o demək deyil ki, sən keçirməlisən bunu. Əgər şərait yoxdursa, əgər bu pandemiya öz təsirini göstərirsə və bunun dalğası güclənirsə, təbii ki, onu keçirmək mümkün olmayacaq. Onlar onunla əlaqədar tövsiyə edirdilər ki, imkan olmayan, şərait yaranmayan vəziyyətdə bu çempionatlar tamamilə ləğv edilə bilər.
dayandırılabilir. Bəli, elə ölkələr oldu. Hollandiya, Belçika. Bəli, Belçika, Hollandiya. Çempionu müəyyən etmədən, Fransa outsiderin, outsiderin çempionatı tərk etməsini də kənara qoyaraq bu çempionatları saxladılar, keçirtmədilər. Və müəyyən etdilər qaliblərini, mükafatçıları hansı Çempionlar Liqasında, hansı mərhələdən başlayacaq, Avropa Liqasında hansı mərhələdən başlayacaq klublar. Klubları müəyyən etdilər. Amma bununla belə, çünki burada bir qədər ki, bu futbolsuzluq baş alıb getdiyinə görə çox istəyirlər ki, bu əvvəl-axır bu çempionatlar keçirilsin. Bax, indi çox hallanır may ayının sonları, iyun ayının ortaları, əvvəlləri. Hər bir ölkə, hər bir çempionat öz yəni, planlarını cızır, müxtəlif variantlar. Fərdi məşqlərdən başlayıb, qrup məşqləri ilə davam edib, bu hazırlığı keçəndən sonra ona qədər məcburi o 2 həftəlik karantinə futbolçuların qatılması, əgər məsələn aşkarlanarsa kim tərəfindən o yoluxma halı, onun özünün karantinə qatılması və ondan sonra davam etdirilməsi. Yəni bu yolu... Nürnberg 89 katıldı. Məsələn, bu günləri Almanya'da 9-u nəzərdə tutmuşlar, amma uzandı bu başlama. Bəli, bəli. Uzandı, çünki orada yoluxma var idi. İndi o yoluxma halı qeyd olunduğuna görə, tapıldığına görə, indi o karantin müddəti davam edəcək və ondan sonra yenə vəziyyətə baxacaqlar və qərar verəcəklər. Üzr istəyirəm, Abbasov. Fransa çempionatında artıq bu Hollandiya və Belçikaya insanlara agah olmaq üçün, aydın olmaq üçün bunu da vurğulayaq. Yəni Fransa çempionatında da artıq PSG çempion oldu, elan oldu və o sıraya qoşuldu. Bəli, qoşuldu, amma orada çempionatı tərk edənlər oldu. Və orada iddialı olan klublar oldu. Orada Lyon, Toulouse kimi klublar şikayət etdilər bu cür qərardan, bu qərarın qəbul olunmasından. Çünki orada hökumət belə vasitə elan etdi ki, sentyabra qədər, ilin axırına qədər hər hansı bir kütləvi yarış olmayacaq, keçirilməyəcək. Sadəcə orada hətta PSG klubu bəyanatla çıxış etdi ki, biz Çempionlar Liqasında fəaliyyətimizi davam etdirəcəyik. Yəni Fransada bax bu cür özünü göstərdi çempionatın dayandırılması digər iki ölkədən fərqli olaraq. Amma o birlər indi İspaniya, İngiltərə başda olmaqla İtaliya baxmayaraq ki, bunlarda bu pandemiyanın təsiri həddən artıq yüksək idi. Yoluxanlar baxımından, dünyasını dəyişənlər baxımından. Onunla belə bunlar istəyirlər çempionatı keçirtsinlər. Və çempionatı da keçirilməsinin hər bir ölkənin öz görünüşü var. Yəni bunun təşkili yollarını cızıblar. Məsələn, İngiltərədə çox istəyirlər ki, 10 arena müəyyən edirlər. Başda Wembley arenası olmaqla. Orada yarışı keçirtmək istəyirlər. Kubok oyunlarında hamısında Wembley'de olacaq. Bəli, bəli. Məhz o arenanın mehmanxanalara yaxın olması, ətrafında mehmanxanaların çoxluq təşkil etməsi belə bir şərait yaradır ki, həftə içərisində müəyyən fasilələrlə bu oyunları keçirmək olar. Sadəcə qalır hökumət səviyyəsində veriləcək qərarda. Əsas rol oynayan bu qərardır. Mən, məsələn, biz gözləmirdik ki, Olimpiya komitəsi belə bir qərar qəbul edər və Tokyo Olimpiadasının keçirilməsini təxirə sala bilər. Düzü, Yaponların özləri də, o təşkilat komitəsi də son ana qədər hələ də ümidini itirmirdi. Sonradan ki, bunlarda bu yayılma üstünlüyü təşkil edəndən sonra indi onlar hətta bildirirlər ki, bir nəfər sağlana, bir nəfər yəni o yoluxan tam bitəndən sonra biz bu Tokyo Olimpiadasının tarihini... Emir Babayev 58.152 katıldı. Tokyo Olimpiadası bu ildən gələn ilə təxirə salınıb. Hətta o gələn ildə hələ özü sual altındadır. Bəli, bir mənalı demək olmaz ki, gələn avqust ayında Tokyo Olimpiadası keçiriləcək və bizim ora lisensiya qazanan idmançılarımız və digərləri də mübarizə aparıb o şərəfə yerənəcək. İldən ilə keçdikcə də idmançıların yaşı artır və onların medal qazanma problemi yaranır. Bəli, bəli, bəli. Bizdə məsələn bildiyimiz kimi karate Rafael qatıldı. Karate qəbul olundu. Nümunəvi çıxışlardan sonra
Türkiye Olimpiyadasında karate'nin bir idman növü kimi yani bu olimpiya hərəkatında iştirakı nəzərdə tutuldu, amma digər ki bu taç imkan vermədi ki bizim idmançılar da öz yani vaxtında bu məsələyə qarışsınlar. O dəfə burada Ayxanla Nasiman olanda o da vurğuladı ki, Avropa çempionatı Azərbaycanda olacaqdı, korona qoymadı. Olimpiyadada karate olacaqdı, korona olmadı. Nə şanssız idman növündə iki idmançılardanıq dedi. Şanssız deyirlər. Sadəcə indi belə bir vəziyyət gətirib çıxarıb ki, yani biz dünyada baş verən bu hadisənin də şahidi olduq. Yani çox hadisələrin şahidi olmuşuq. Bu da olmalıydı. Yəqin ki, belə də olmalıydı. Və Ennur! Bir an şəndi. Hə, mən bir neçə saniyədən sonra intuisiya rubrikasına keçid alacağım. Söhbətlərimizi qaldığımız yerdən davam edəcəyik. Suallarım çoxdur Namiq Abbasova. Çoxdan da görüşmürdük. Çoxdan da görüşmürdük və o yüzdən suallarımız çoxdur. Eyni zamanda həm söhbət olduğun jurnalist, bütün idman növlərini demək olar maraq olanda, sırf futbol üzərində olmayanda bu daha maraqlı söhbət almır əziz dostlar. Amma mən buradan bir salamımı və sevgilərimi, saygılarımı çatdırmaq istəyirəm. Bir neçə dəqiqə bundan öncə studiyamızı tərk edən bizim Pərviz ustayadır. Bu Pərviz usta əslində qalsa ustalıqdan da bərabər maşallah gündən günə ulduzlaşır, gündən günə daha da populyar olur və gündən günə də o marka, o brendləşmə baş verir. Amma buna baxmayaraq da mən Pərviz ustaya xüsusi rəğbətim var. FM104 vasitəsilə avazlı bizi dinləyir. Qalatasaray azarkeşidi və 20 ildən sonra, mən hətta o yaxınlarda ona dedim ki, qardaş 20 ildən sonra siz Fenerbahçanı məğlub eləyəndən sonra bax bu koronavirus dirçəldi və bax. Kaş ilə Qasaray Fenerbahçanı məğlub etməzdi. Yoxsa düzgün yanaşma deyil Abbasov? Düzü mən bu telefonun sədasına reaksiya verdi. Dəqiq bilmədim söhbət nədən. Koronavirus Qasaray 20 ildən sonra Fenerbahçanı məğlub etdi, ondan sonra da koronavirus başladı. Koronavirus başladı və mən bildiyimcə Qalatasarayın da rəhbərliyindən başladı bu yoluxmağa. Hətta vitse prezident Abdul Rahim Albayraq, Fatih Terim də özü tutuldu. Çox xoşdur ki, sağaldı, təzdən sıraya qayıtdı. Məğlubiyyət acıymış deməli. Təsiri çox böyük oldu. Yəqin ki, yəqin ki. Deməli, intuisiya rubrikamızdır. O dəyərli şəxs hal-hazırda xəttədir. Ümumiyyətlə, rubrikaya keçilməmişdən öncə Namiq Abbasovun bu həyat təcrübəsində bilmən fikir veribmi, verməyibmi? Intuisiyası nə qədər güclüdür? Yoxsa buna heç önəm verən deyil? Yox, baxır nədə? Nəyisə öncədən fərz etməkdə, yəni hiss eləməkdə, belə bir göstəricisində? Olur. Həmişə yox, hərdən birdən olur. Bu şəxslərdən biri telefon xəttindədir. Bu rubrikamızda ancaq Asiman Qurbanlı qalib gəlir. Digər bütün iştirakçılar, bildiyiniz Kamil Zeynalı, Ramin Nabran, Səmaya Məmmədova və eyni zamanda digər şəxslər Ramin Nabran məğlub olublar. Sıra sizlədir. Bu şəxslərdən biri hal-hazırda telefon bağlantısındadır. Mən ondan xahiş etmişəm ki, efirə qoşulsun, bu barədə isə məlumat verilməsin. Sizə də mən öncədən bu barədə məlumat verməmişəm. Deməli, A. Asif Bağırov, B. İlgar Mikayloğlu, S. Gündüz Abbaszadə, D. İsmail Abdullayev, Y. Kənan Hakimov. Ən az ehtimalı kimə verirsiniz? Gəlin, öncə bundan başlayaq. Hətta kim ola bilməz bu 5 şəxsdən biri? Bu 5 şəxsdən biri... Asif İlgar, Gündüz, İsmail, eyni zamanda Kənan Hakimov. Düşünürəm ki, İlgar... Ola bilməz. Ola bilməz. Niyə? Hər zaman İlqarın nəsə bir işi çıxır, ola bilər ki, qatılmasın. Sizin ad günümüzdə buradaydı ama. Buradaydı, mənim ad günümdə buradaydı. İndi bəlkə Asif qatılar, çünki Asif indi son vaxtlar bir qədər çox sərbəst vaxtları var. Gəlin belə eləyək, İlqarı qoyduq bir kənara. Daha sonra arz ehtimal kimə verirsiniz? Asif, Gündüz, İsmail, Kənan. İsmailə ehtimal verirdim və bir də Kənan. Bunları çıxardaq? Çıxardaq. Çıxardaq. Niyə görə? Kənan ictimaiyyədə işi çoxdur. İşi çoxdur. 2 dəqiqəli qoşulmaq bəlkə də indiki bu gündəmdə ola bilərdi ki, o 2 dəqiqəli qoşulmaya vaxt tapa bilərdi, qoşulardı.
Kimlerin arasında qalmışsınız yaxşı? Sizə çox çətinə salmayım, o şəxsi də çox gözlətməyik. Mən güman edirəm ki, qoşula biləcək şəxslər... Asif Gündüz, bu ikisinin arasında qalmışsınız. Bəli, ikisindən. Kim ola bilər? Düşünəm, Asif olur. Son qərarınız? Çox güman ki, Asif olur. Qəbul edeyim. Gündüz, İsmail, Kənan, o tərəfdən bizə baxırlarkən biz niyə ola bilmərik yəni? Bəlkə deyil, onlardan biridir hətta. Asif Bağırov, qəbul edirəm. Qəbul edirəm. 3 saniyə vaxt versəm, fikirləşin desəm, fikrinizi dəyişərsiniz, yoxsa qəbul edirəm? Fikrimi dəyişsəm, yenə də o X ətrafında dəyişəcəyəm. Gündüz. Gündüzlə Asif ətrafında. Gündüz də ola bilər. Gündüz də indi o qədər də işi yoxdur. Yəni, nəzərə alsaq ki, futbol çempionatları. Kənanın da o qədər işi ola bilməz, yəni. Kənanın o qədər işi olmasa da. İsmailin eyni zamanda. Kənan veriliş yaradır, qonağı olur, söhbət edir. Yəni, istər-istəməz, indi məsələn, şərait yaradıb, imkan tapıb, bura qatıla bilməz, hər hansı bir işlə məşğul olur. Kimi qəbul edeyim? Asif Bağırov, Gündüz Abbaszadə, İlqar Mikayılov, İsmail Abdullayev, Kənan Hakimov. Nəzərə alsaq ki, Asiflə bu studiyada olmuşam. Aha. İlqarla da bu studiyada olmuşam. İsmailla da olmuşsunuz. Kənanla olmamışsınız. Kənanla olmamışam. Və Gündüzlə olmamışsınız. Gündüzlə olmamışam. Kim? Gəlin, mən tam fikrimi dəyişib. Aha. Kənan Hakimov. Kənan Hakimov. Mənim israrıma görə fikrimizi dəyişdiniz, yoxsa intuitsiyanız onu deyir. Gəl, intuisiyanızın səsinə qulaq alsın. Kimi seçirsin? İntuisiyanla mən seçirəm hələ Kənan Hakimov. Kənan Hakimov. Qəbul edeyim. Edeyim. Son qərarınızı. Cavab qəbul olundu. Gəlin, özünüz alo deyin həmin şəxsə. Xəttədir, buyurun. Buyurun. Alo. Salam əleyküm. Axşamınız xeyir. Salam, axşamınız xeyir. Mən Kənan Hakimov deyirəm, Asif Bağırov. Mən de satmışdım. Mən çaşdırdım. Satın hət deməli. Mən çaşdırdım, yoxsa o... Asif, mən düz satmışdım. Allah Allah, bu adam satmışdı. Mən satmışdım. Bu satmışdı və intuisiyasında düz demişdi. Amma məni yandıran bir iş nədir? O beşli arasında ən avara, ən bekar adam elə mənim. Amma da onun işi var, bunun işi var. Bu adam boş beşar adam avara oturub evdə. Biraz qaza problem deyil, çox da. Asif, ya. Fikri dəyişdin də bu şeydi. Deməli, bir aydınlıq gətirəm. Mən səni ümumiyyətlə... Səni tanıyandan bəri günü bugünə qədər avara hesab edir. Heç də dəyişməyəcək. Sadəcə biz son vaxtlar o video translasiyalar olurdu. Yəni, sən çıxırdın o video bağlantılara və mən də bir-iki dəfə qatılmışam o video bağlantılara. Mən o baxımdan fikirləşdim ki, Asif Bağırov, yəni, İmkan tapıb qoşula bilər bura. Sadəcə bu məni ilə üzbəz oturan bu gözəl insan məni çıxartdı yenə də məngənədən və çox belə iradla bildirdi ki, yəni nəyə görə bunlar yox. Mən də elə götür-qoy elədim ki, yəni bu studiyada bizi ilə bir yerdə olanlar kimlərdir? Hətta Kənana heç şans vermirdi, sonradan tamamilə fikir dəyişdi. Bəli, Kənana mən şans vermirdim, çünki Kənan bu vaxta qədər bir yerdə olmamış burada. Gərayla bir yerdə çıxış eləmişik. Mehmanla. Mehman olub burada, Asif olub, İlqar olub, Gündüzü də mən. Yaxşı, bir dənə mən sual verim. Bir dənə mənə Zəyirə Xosa Berdarda variantı qalsaydı. Valla gözləmirdim ki, Xosa qatıla. Çünki Xosa günün düz vaxtında. Açan itirisdən onu tapmaq olmur. Onda bir iki o 100% o deyil. Onu yaddan çıxardı. Xosa'nı bir dəfə proqrama dəvət eləyəndə elə Namikin ad gününə dedi ki, yatıb qalmışam, gələ bilməmişəm. Yatıb qalmışdı, gəlməmişdi. Amma bilmirəm nə üçün gəlmədi. Amma sonradan biz onu tək dəvət eləyə bildin, nə əcəbsə. Gəlmişdi. Aha. Dəvət eləyə bilmişdi. Yəqin çaşıb gəlib. Hətta mənə həmin gün dedi ki, bəlkə bir 5 dəfə mənə zəng elə. Saat 4-də bir zəng elədim, 5-də bir yadına saldım. Hətta 7-də bir zəng elədim, 8-də qalmışda bir zəng elədim ki, 8-də bir iş var. Onda gətirə bildim onu. Səsin. Yəni, saat 10-da. Yoxsa həmin
Danışandan sonra. Akşam saat 20'de verilişimiz başlayır ve 20'ye kimi her saatin tamamında ben ona yığırdım. Ha, yani 10'da diyende yani heylerde. Aha. Rəqəm kimi 10 yok. Yo. Asif Bağırov, hoş geldiniz, sefa getirdiniz. Necəsiz qardaş? Elhamdülillah, şükürlər. Siz necəsiz? Koronavirusla necə varsa parasız karantin günlərinizi necə keçirdirsiniz? Oturmuşam evdə, beynimdə bir ssenari var, onu yazıram. Nədir? Ucuna qulağına deyə bilərik mi, yoxsa? Kriminal bir şeydir, mistik kriminal bir tam metrajlı film üçün ssenaridir. Çempionatlar fasilədədir, darıxırsınız mı? Arada bir Belarus çempionatının getdiyi barədə məlumatım var. Belarus gedir, deyəsən... Belarus. Türkmenistan var. Türkmenistan var, Tayvan gedir. Yaxşı heç olmasa o ölkələrin adını təsirləşdirir bu. UEFA Çempionlar Ligası üçün də tamam başqa cür darıxmısınız? Ümumiyyətlə, biz futbol üçün, maraqlı futbol üçün darıxmışam. Azərbaycan Çempionatı üçün darıxmısınız? Ümumiyyətlə, Azərbaycan Çempionatı izləmədim, yalan nə deyim. Gördə heç darıxmamısınız da. Əgər mən bir şey izləmirəmsə... Aha. Mən onun üçün heç cürlə arxa bilmərəm də. Bax, məsəl üçün lobster də, böyük disimdə lobster yemək üçün darıxmamsan ki, mən ömründə lobster yeməmişəm. Onun üçün mən heç cürlə arxa bilmərəm. Yəni, bir həzini yaşayasan, onun üçün arxa biləsən. Neçə il sonra biz Azərbaycan çempionatını izləyəndə ləzzət alacaq, həz alacaq, zövq alacaq sizcə? Mən elə gəlir ki, onun üçün yaxın 20 il lazımdır. Çünki əgər indən gəlir biz uşaq həmin ləzzəti yaşamaq üçün həmin futbolçuları indən gəlməliyik, uşaq futbol məktəblərinin 6-7 yaşlıları. Bəlkə 15-20 ildən sonra səviyyə. Yəni Asif Bağırovun nəvələri, nəticələri görəcək bunu? Nəvələrim bəlkə gördü. Bəlkə. İnşallah. Amma mən nəvələrimlə bir yerdə bunu görəcəmmi? Namiq Abbasova, hansısa bir sualınız, fikriniz varmı, qardaş? O həmiş həyatında qala qurmağın düzgün eləsin və heç bir hücumdan qorxmasın, şahmat dili ilə desək. Amin. Və səhv eləmirəmsə, aprelin 18-də ad günümüz idi. Bəli. Sizi gecdə olsa ürəkdən təbrik edirik. Neçə yaşınız oldu? 7. Ay, maşallah. 50 ilinizi burada qeyd edəyərik. 48 yox. Hər il. Yəni, 3 il davam edəcək bu. Ooo, sizə növbəti ildə koronavirussuz ad günü keçirməyi arzulayıram. Deyilsə. İnşallah. Çox problemi, danışdı, bayındən danışdı. İnşallah. Yəni, bu bəla sizin öz subyektiv fikrinizcə daha neçə ay bizim yaxamızdan yapışacaq? Elə istəyərin, tez canımız tutarsın, siz nəfəs ala bilək, rahat nəfəs alırız. Düz nəfəs alırıq, amma onun qarşısını maska kəsir. Həm həqiqi mənada, həm məcazi mənada, amma ürəkdən belə nə bilim, sinə də olsa nəfəs alar bilmirik. O istəyirəm. Sizə təşəkkürlər və idmanların Space Radiosunun dinləyicilərinə son sözləriniz bugünlük bu efirdə nə ola bilər? Heç nə, Namiqdə müğayət olun. Təşəkkürlər, minnətdaram. Sağ olun, var olun efirə qoşulduğunuza görə. Təşəkkürlər. Hə, mən çaşdırdım o zaman, hə? Bəli, mən tapmışdım. Nəsə, deyirəm, intuitsiya ürəyimə dalmışdı ki, Asif Bağırov olacaq. Amma, yəni, 180 dərəcə fikriniz dərhal dəyişdi, yəni Kənana dərhal. Gördüm, çox deyirsən, Kənan, gündüz. Gündüz, düzü deyim ki, bax, son vaxtlar Facebookda gündüzdən çox belə görüşürük. Məsələn, Asifi də belə Face-dən dimdə bir yaxları olmuşdu. Mən də izləmişdim, olmuşdum iştirakçısı. Kənanı məsələn hərdən birdən ümid edirdim ki, yəni ya gündüz, ya da Asif. Asif məsələn özü indi bildirdi ki, senar üzərində işləyir və deyirdi ki, o da yəni təbi gələndə oturub nəsə başlayır yazmağa. O da elə bir şeydir ki, gərək onu gəlsin ki, yazasan da nəsə boş-boşuna götürüb orada o vaxt örgü doldurasan ki, hə, mən bu vaxtı doldurmalıyam, qutardı getdi. Gündüz də fikirləşdim, bu çempionatlar bir yaxud dediyim kimi, biraz fasilə yaranıb pandemiya ilə bağlı. Yəqin ki, imkan tapar, burada da indi söhbətə qarışar. Amma əvvəldən Asif demişdim. Bax, Asif Bağırovda yazma, pozma və digərində başqa eyni zamanda öz işlərlə yanaşı göstəriciləri olur da. Və Namiq Abbasov da bu necədir? Yəni, işdən kənar başqa daha çox nə ilə məşğul, nə
Məsəl üçün göz qalsın ssenari yazmağı daha çox üstünlük verir, maraq göstərir və burada nəsə bacarır. Sizə necədir bu? Mən adətən deyim də məsələn kəlamlar toplayıram. O hikmətli sözləri toplayıram. Fərqi yoxdur. Məsələn rus dilini ki azdan çoxdan bilirəm. Və rus dilində olan o sözləri, cümlələri toplayıram. Azərbaycan dilində olanları toplayıram. Yəni maraqlı olur mənə. Bir növ o cür hələ bir ki həyat tərzinə diqqət yetirirsən. Ya bizdən əvvəl müdrik insanlar necə buyurub və biz indi necə yəni həyatımızı davam etdiririk. Hansı sahələrdə səhvə yol veririk və necə gedir? Ailə quruculuğudur, ailə uşaqların tərbiyəsi və digər bu cəmiyyət üçün lazım olan vacib məqamlar var. Yəni mən belə deyərdim ki, o məqamlar hamısı özünü həmin o hikmətli yəni sözlərdə, deyimlərdə tapır. Və məndə də ora bir maraq var. Başqa məsələn mənim marağım var əkib becərməyə. Düzdür, bağ olsa da bağa gedə bilmirəm. Sadəcə məsələn istirahət günüm olanda hələ yorğun olursan ki, məsələn istəyirsən ki, ancaq hələ evdə istirahət edəyəsən. Bax belə bir təzadlar yaranır. Əlbəttə ki, o yolu qət edib bağa getmək, orada bir saat yarım, 2 saat, deyim ki, 2 saat yarım məsələn bağ havası udmaq, sonra yolu qayıdıb gəlirsən, yol yorğunluğu hələ bir ki, burada biraz uyğun gəlmir bir-birinə, balans pozulur. Ona görə də bir müddət qarşıma bir belə bu istəyimi həyata keçirmək üçün hələ eyvanda dibçəkləri düzmüşəm, torpaq tökmüşəm içinə. Gül əkirəm, bostan bitkiləri əkirəm. Özüm üçün, o deyirək dil xoşluq üçün, özüm üçün. Sadəcə, məsələn, əlimin zəhməti. Baxıram, sonra biraz belə həm yüksəlirək, zövq alıram ki, mən bunu yetişdirə bildim. Yəni, mən bunu bacardım. Halbuki, mən onu sadəcə belə baxsaq, kör təbii həyata keçirirəm də. Yəni, ondan bundan öyrənirəm ki, nə eləmək lazımdır. Məsələn, torflu torpaqlar var, hansı ki, o torflu torpaqlara çox su vermək olmaz, çürüməyə gətirib çıxarır. Yəni, bunların hamısını, bunların da incəlikləri var. O, desək ki, məsələn, o məhsullar sadəcə hələ atırsan yetişir, yox. Onu da gerək qulluğunda deyənəsən, onu da vaxtı-vaxtında suunu vermək lazım. Yəni, belə bir maraqlarım olur. Bu arada da bu evdə olanda otururdum, deməli insan hər şeydən yorula bilər də. Oturdum ki, onlara baxırdım, ondan da yorulurdum. Hər dün bir də gördüm ki, gəlib oturmuşam, məsələn, sadəcə otururam özüm üçün divanda, televizor gözümün qabağında, deyək yandırıb baxmaq istəyirəm. Amma deyirəm, bu xəstəliyi nəzərdə ki, saxlayırdım. Televizorda maraqlı şeylər yoxdur deyəni yandırıb baxmaq istəmirsiniz, sadəcə yorğunluq. Yorğunluq olurdu və zövqümə yəni, uyğun gələn, xoşladığım film olanda oturub baxırdım. Amma yorğunluq olanda da o filmi axıra qədər baxa bilmirsən, filmin ortalarında artıq yuxu öz işini görür, yatırsan. Hətta olurdu ki, məsələn, maraqlı futbollar işdən yorğun gəlirsən, oturub baxa bilmirsən. Mən məsələn, amma özümü məcbur edirdim ki, baxam, çünki material hazırlayırıq. Bəli, hər hansı bir məlumat hazırlamalıyam. Orada hələ bir məqamlar olurdu ki, məsələn, mən onu sonra qıraqdan tapa bilməzdim. O olan anları mən özüm yaşayırdım, öz qeydlərimi edirdim ki, sonra onu yazanda, imkan daxilində o hisslərimi orada, istəklərimi orada bildirim. Yəni, belə bir məqamlar olurdu. Dəfələr nə olub ki, oturub, məsələn, Qarabağın oyunlarına oturub baxmışam, özüm üçün orada safçürük eləmişəm və əvvəlki oyunları ilə müqayisə etmişəm və görmüşəm ki, hə, Qarabağ nəyə görə bugün belə əhvaldan aşağı oynadı, istək yox idi qələbəyə, nəyə görə riskli oynayırdı, ehtiyat davranırdı, məsələn, heyət, həmin heyət. Bax, bunları hamısını özümdə götür-qoy edirdim.
Birazdan biz birini seç rubrikasına kişisi alacağız ama ona kimi başka suallarım da var. Biz ülke çempiyonatlarının bazılarının keçirilmeyeceğini vurguladık ama ben başka sualımdan ibaret ki İngiltere, İtalya ve diğer ülke çempiyonatları olması gözlemleyeyim. Türkiye'de buraya daxil edilir, evet. Söylüyoruz. Nezara alaq ki, may ayının sonuna kimi çempiyonatların başlanması inandırıcı görünmür. Ama iyun ve iyul aylarında çempiyonatlar keçirilirsə, bu isti havaların həmin ülkelerin iqliminə uygun olması futbolçulara çok pis təsir edə bilər mi? Təsir eləyə bilər, çünki onlar həmən o isti hava şəraitinə uyğunlaşmayıblar, Avropanı götürsək. Hələ sadəcə fikir verin, dünya Avropa çempionatlarının final mərhələləri daima yay vaxtına təsadüf edir və arada fasilə verib su içirlər. Yəni belə bir ara kəsmələr olur havadan asılı olaraq, hava şəraitindən asılı olaraq, istinin nəticəsindən asılı olaraq. Ən çox rahat dünya çempionatı Rusiyada oldu. Yəni orada daha sərinliyi var idi. Bəli, daha sərinliyi idi vəziyyət. Məhz bax bu indi vəziyyətdən çıxış yolunu da məsələn FIFA gördü ki, sistemin dəyişməyində. Yaz payı sisteminə üstünlük verdi ki, məhz o yaz payı sistemi ilə bunlar davam etsəydilər, çempionat artıq mart ayından etibarən sərbəst başlayacaqdı. Düz də orada hər dəfə bir ay irəliləmə olur. Yəni bunu qısa bir müddətdə yoluna qoya bilərdilər, sonradan yenə sistemi dəyişəcəkdilər. Çünki mənim yadıma gəlir, Sovetin vaxtından biz həmən o sistemlə futbolumuz oynanılıb və mən hər dəfə görürdüm ki, o Avrokubukların mart ayına, fevral ayına təsadüf edən məqamlarında Avropalılar Rusiyaya səfər edəndə məsələn, Dinamo Kiyev, Spartak, Moskva, bunlar daim düşüb oynayırdılar. Tbilisi Dinamosu, kuboklarda iştirak edirdilər. Və bəxt gətirəndə, yəni öz səviyyəsini göstərib, gəlib həmən o playoff mərhələlərinə çatanda, istər-istəməz o rəqiblər gəlib çıxırdılar, məhz o soyuq hava şəraitində oynamağa məcbur olurdular. Onda o Avropalıların yaşadığı o hissləri görürdüm və başa çıxırdım ki, hə, bunlar buna uyğunlaşmayıblar. İndi sadəcə, yəni bu yaxınlarda biz özümüzdə Şahin Dinevlə söhbət elədik bu ətrafda. Çünki Şahin Dinev özü bu sistemdə oynayıb və bu sistemlə yəni, artıq tanışdı. O qəşəng bir məsləhət verdi ki, iyul ayına qədər problemlər olmamalıdır. Sadəcə iyul ayında fasilə vermək olar. O, hələ Azərbaycanı nəzərdə tuturdu. Ümumiyyətlə, dünya səviyyəsində. Yəni, iyul ayında fasilə vermək olar, sonra avqustdan sonra onu sakitcə payız aylarından keçirmək olar. Yəni, bu sistem dəyişikliyinə. Düzü, sözümü də ona gətirirəm ki, çətin olacaq əgər o sistemi qəbul eləsələr, amma öyrəşəndən sonra öz yolunu tutmalıdır. Sualdan sual yanar. Bəs avqusta nəzərə alaq 29-u Çempionlar Liqası və eyni zamanda 26-sı da Avroliqanın finalını salıblar. Çempionlar Liqasının avqusta olması, bəs onda necə olacaq? Nə qədər maraqlı olacaq? Deməli, maraqdan mən deməzdim ki, artıq yetər ki, bitirək. Bəli, bəli. Bax, əsas bu məqamdır. Çox o qədər də maraq önəm kəsb eləmir, yəni ki, önəmdə duran bir vəzifə deyir. Deməli, daha düzü qalmadı onda. Ümumiyyətlə, bu il heç nənin dadı düzü qalmadı. Bu il bu siçan ilə başlayandan damahatı hələ qovub evinə, virusdakı hələ də öz hökmranlığını davam etdirir. Bir axı Asif dedi ki, çox istərdik ki, qısa bir müddətdə qurtarsın və rahat nəfəs alaq. Həqiqətən də o biyaqları biz işlətdik ki, bu insanın mənəvi təsir edir, bəli mənəvi təsir edir. Çünki biz bu həyata uyğunlaşmamışıq. Biz bu cür bu izolasiya vaxtına, şəraitinə uyğunlaşmamışıq. Ona görə də insan bir növ sərbəstlik istəyir. Amma əgər belə olmalıdırsa, mən də deyirəm ki, hamı bir nəfər kimi qoyulan tələblərə rəyət eləməlidir. Çünki bunun fəsadları daha böyük ola bilər.
Fevralın axırı martın əvvəllərində oynanılan 8-də 1-in ilk oyunları, səhv eləmirəmsə də, və cavab oyunları avqustda. Yəni bu qədər böyük bir məsafə. Ola bilməzdimi ki, UEFA Ümumiyyətlə Çempionlar Liqasını ləğv eləyərdi bu mövsüm. Çempion da elan olmasın, sadəcə indi böhrandır da, yəni oldu. Yəni ilk oyunlar fevralda olub, cavab oyunları avqustda. Bilirsiniz, Avropanın ən nüfuzlu klub turniridir. Və bu turnir davam edirdi. Sadəcə bu mart ayında bunun pandemiya olduğu elan olunandan sonra həmin o mərhələ yarışları dayandırıldı. Və insanların o biyaları qeyd elədim ki, idmanın şahıdır futbol. İnsanların bu futbola olan sevgisini ən azı bu ağır vəziyyətdə onları o sevgidən də tam yəni kəsməmək üçün belə bir qərar qəbul edədilər ki, avqustun əvvəllərindən başlayaq və 29-unda bunu bitirək. Növbəti mövsüm isə oktyabrın 20-sində başlansın. Azərkeşsiz olsa bəs oyunlar, ki elə olacaq. Azərkeşsiz olsa maraq olmayacaq. Çünki bizim gözümüzün qarşısında gördük bir neçə oyunun azərkeşsiz olmadı. Bir neçə oyun gördük. Azərkeşsiz həm İspaniya çempionatında oldu, Çempionlar Liqasının özündə deyil. Bəli, Çempionlar Liqasında oldu. Maraqsızdır. Azərkeşsiz maraqsızdır. Əgər stadionda o gürültü yoxdursa, o qışqırıq yoxdursa, yəni deyək ki, 60 minlik azərkeş tutumu olan stadion bir ağızdan klubun himnini oxumursa, orada maraqdan söhbət gedə bilməz. Təsəvvür edir ki, Barcelona Napoli'nin cavab oyunudur. Səfərdə bir-bir oldu da. 98 minlik Camp Nou stadionu bomboşdur. Yəni nə qədər maraqlı olar. Avropanın ən böyük stadionu. Deməli, söhbətlərimizi davam edəcəyik və mən istərdim vaxtından birini seç rubrikasına keçid alaq. Sadəcə olaraq burada sizə avatar təqdim edəcəm. Birini öz subyektiv yanaşmanızla seçəcəksiniz. Evet. Yaxşı mı? Getdik. Hansını bunlardan daha çox istəyərdiniz? Namiq Abbasov. Çempionlar Liqasının finalını stadiondan izləmək, Avropa Çempionatının finalını stadiondan izləmək, yoxsa Dünya Çempionatının finalını stadiondan izləmək? Dünya çempionatı hələ qabaqdadır. Yox, ümumiyyətlə. Çempionlar Liqası finalı yaxındadır. Avropa və Türkiyədədir. Avropa çempionatının da yarışları bildiyimiz kimi burada Bakıda olacaqdır. Yəni bu təxirə salınıb. Belə götürsək, mən çox istərdim Çempionlar Liqasının finalını. Finalını. Avqustun 29-unda İstanbulda keçiriləcək final maçı Çempionlar Liqası. Amma mən dünya çempionatı gözləyirdim. Necə? Yox, bir dəfə deyim də bu Super Kubokun şahidi olmuşam. Gürcüstanda. Gürcüstanda olanda. Barcelona ilə Sevilla. Sevilla oynayırdı. Bol qollu maç. Bəli, bol qollu maç idi. Onun şahidi olmuşam. İndi çox istərdim ki, bunun da ləzzətini İstanbulda yaşayım. İndi bilmək olmaz. Necə olacaq? Bilyard oynamaq, nərd oynamaq yoxsa domino oynamaq daha sizə xoşdur? Valla, dominoda hər dəfə oynamışam. Hər dəfə də məni yəni məğlub eliblər. Günahkar çıxardıblar. Aha, ki, oynaya bilmirsən. Ha. Hə, orada nəsə ölçüb bitmək lazımdır, saymaq lazımdır. Mən də onu çox o qədər yoxdur. Varmıram. Aha. Nərd oynayıram. Nərdə deyirlər ki, güya zər gətirir. Aha. Amma ki, nərddə də ki, indi o zərə baxırsan, rəqibin atdığı zərə baxırsan, oyununa baxırsan və öz taktika düzüb qoşursan. Ən yaxşı bilyarddır deyəsən. Bilyarddır, bilyardını çox oynamamışam. Belə bilyardlar da telefonda olurdu, qabaq oynayırdım. O da indi yoxdur, silinib gedib. Təzəsini də yükləyə bilməmişəm, qalıb qıraqdır. Bu üçündən birini alsın seçərsin. Bilyard, nərd, domino. Yox, mən üstünü verərdim nərdə. Nərdə. Nərdə, bəli. Zər gətirir ya əlimiz, yəni çox gətirir yoxsa? Yox, zər gətirir deyəndə ki, pis yaxşı oynayıram indi. Zərə heç vaxt uyğunlaşmamışam. İstəsək elə o deyir, o deyir bir stəkan gətirdiyi zər at, zər tutur. Oyunla da, stəkanla da oynayaram oynamağıma. İndi yenə də hərə öz bacarıq qabiliyyətini qoyur o oyunda ortalığa. Sadəcə digərlərin, digər ikisində o qədərim yəni yoxdur yox. Məndə o bacarıq. Ronaldinho, Zinedine Zidane yoxsa David Beckham? Zinedine Zidane. Zinedine Zidane həm futbolda hər dəfə deyirlər ki, yaxşı futbolçu, yaxşı məşqçi ola bilməz. Zinedine Zidane'da bu xüsusiyyətlər var. Bu sertifi aşır. Bəli.
Beckham da indi Amerika'da nəsə etmək istəyir. Ronaldinho'daki təzə həbsdən çıxıb. Bəli, durumunu gördünüz son durumunu. Ona da bir damğa vurdular ki, pasportunu dəyişib başqa adına keçmək istəyirmiş. Yəni bir Ronaldinho üçün bunu etmək nə qədər yəni vacibdir? Yəni bir Ronaldinho bu problemləri var idi, qadağaları var idi və bu qadağalardan qaçmaq üçün buna əl atmışdı. Özü də bildirilirdi ki, güya bunun təşəbbüsü də qardaşının təşəbbüsü olub. Yəni ona gəlin çox dərinə varmayaq. Amma Zidane bəli, Zidane. Zidane mən deyərdim ki, həm futbolda bacardığını Zidane futbolun bir professorudur. Yəni hələ günü bugünə qədər o belə deyək ki, o imici, o titulu özlərində qoruyub saxlayıb. Məşqçi kimi də özünü təsdiq edib, özünü tapıb, həqiqətən də Real'a qələbələr qazandırıb postundan getdi. Peres onu yəni peşman oldu geri qaytardı. Bəli, o qalmaqalların olmasına baxmayaraq Peres yenidən onu geri qaytardı. Hər bir məşqçiyə vaxt vermək lazımdır o heyət baxımından, heyət seçəndə. Sadəcə son vaxtlar belə bir hələ bir ki dəb halını almışdı. Komanda zəif oynayan kimi məşqçini işdən qovurdular. Amma o heyətə baxmırdılar. Heyət necədir? Nəyə görə bu heyət oynamır? Ulduz yığını olanı təbii ki, ulduz yığının içərisində olacaq. Biri bugün oynayacaq, ikisi üçü sözü bir yerə qoyub oynamayacaq. Yəni bu dəyişiklik ola bilər. Amma məşqçinin əgər fikirlərini həyata keçirirsə, o nəyəsə nail olursa, artıq o özünü o sahədə sübut edib. Yəni bir çox məşqçilər görmüşük. Və bir çox məşqçilərə tövsiyə ediblər ki, gəlsin sıfırdan başlasın və təsdiqləsin. Mən deyərdim ki, Zidane məhz belə bir məşqçilərdəndir. Yəni, boş-boşuna gəlib o həddə çatmadı. İndi bir növ biraz adət alınır ki, o keçmiş veteran futbolçulara, yəni o kariyerasını bitirən futbolçuları dəvət edirlər ki, gəlib məşqçiyə fəaliyyət göstərsin. Baxın, Thierry Henry getdi işlədi Monakoda. Gördünüz ki, qısa bir müddətdə kənara çəkildi. Amma Thierry Henry, səhv etməmsə, Belçika millisində idi. Məsləhətlərini verirdi baş məhkəyə. Biz burada iki Thierry Henry gördük. Bir özünü məşqçi kimi sübut etməyə çalışan Thierry Henry, halbuki düşdü Monakonun o pis halına. Bəlkə də ona imkan versədilər, o da qeyri-adi bir iş görəcəkdi, ortaya çıxardacaqdı, komandanı xilas edə bilərdi. Yerdən neynədilər, təzədən o köhnə məşqçini gətirdilər ki, sən bunların dilini bilirsən, sən bunlarla yəni baş ayırə bilərsən, işdən çıxa, vəziyyətdən çıxa bilərsən bunlarla. Yəni, belə məşqçilər olub, belə futbolçular olub. Yenə də deyirəm, yaxşı məşqçi hər zaman, yaxşı futbolçu hər zaman yaxşı məşqçi olmur. Amma biz Zidanın timsalında bunun şahidi olur. Ona görə onun üstünü verirəm. Dördüncü daha çətindir. Buna hazır olun. Buyur. Hə, dördüncü, diqqət, hansı daha yaxşıdır? Çoxlu pulun olmağı, yaxşı vəzifədə olmağın, yoxsa yaxşı dayın olmağı? Valla, axırıncıdan başlayın, yaxşı dayım olmayıb. Günü bugün də yaxşı dayım yoxdur. Və o daydaya olanlara baxmışam, heç vaxtda həsəd aparmamışam. Aha. Çünki bilirsiniz, çoxlu pulu olan çoxlu problemi olur. Çoxlu problemi olur. Və belə loru dilindən tez cızırından çıxır. Ona görə də onu mən arzulamamışam. Niyə elə deyək, qardaş? Bir həyat təcrübəmiz var da, çox adam onu söyləyir. Amma bunun bir dərinliklərini varsa, onun nədən harada? Bax deyim də, mən özüm ailədə o tərbiyəni görmüşəm ki, və istəsəm də mən o
dəbdəbəli istəyirəm qazanım, ailəmi saxlayım, yəni problemim olmasın, hər istəyim həyata keçsin, arzularım yəni reallaşsın. Amma istəyirəm ki, zəhmətimlə mən onu qazanım. Daydayın köməkliyinə yox. Çoxlu pulun olmağı yaxşı vəzifədə olmaq, yoxsa yaxşı daydayın olmağı? Yaxşı vəzifəyə də nail olmalısan öz şərəfindən, öz işindən. Səni yəni görüb, tanıyıb, dərk edəndən sonra o vəzifəni sənə yəni məsləhət görsələr, hə, o vəzifəni tutub işləyə bilərsən. Təbii ki, vəzifədə də, yaxşı vəzifədə də işləmək üçün və yaxşı vəzifə sahibi olmaq üçün də ətrafındakılar sənə dəstək olmalıdır. Rubrikamızın məcburiyyətini nəzərə alıb hansını seçərsiniz? Yəni, məcburdur, üçünə birini seçməlisiniz. Çoxlu pulun olmağı, yaxşı vəzifənin olmağı, yaxşı daydayın olmağı. Bəzilər deyir ki, çoxlu pulum olsa, elə yaxşı vəzifəm də olacaq. Valla, mən deyərdim ki, mənim çoxlu pulum olsaydı, ilk növbədə dünyanın səyahətə çıxardım. O zaman yaxşı pulumun olmağını seçək. Olmayacaq heç vaxt. Amma bunun üçün birini seçəndə yaxşı pulumun olmağını seçək. Düzdür mü? Yoxsa yaxşı vəzifə? Yox. Vəzifə istəmirəm. Dayı-dayı da istəmirəm. Yaxşı indi işləyirəm. O zaman çoxlu pulum olmağı. İstəyərdim ki, indi elə olduğum kimi olsun. Ya çoxlu pulum olmağını seçək. O çoxlu pul nağıllar aləminə səyahətdir. Amma seçək. Birini seç rubrikasında. Bir Allah sən məni yoldan çıxartdın, nasib məsələsində. Burada yoldan çıxardan bilir. Amma mən çoxlu pulu nəzərdə tutdum, onu işarə edirəm. Tokyo, New York yoxsa Buenos Aires? Nə şəhərləri, yəni daha maraqlıdır sizə. Daha... Tokyo, New York və Buenos Aires. İstərdim Tokyo'da olum. Niyə? Çünki Buenos Aires maraqlı deyil sizə? Buenos Aires maraqlıdır, amma ki Tokyo qədər yox. Nəsə Tokyo çox cəlb edir özünə. Bilirsiniz, inkişaf etmiş çox ölkə olduğuna görə? Yox, mən deməzdim. Onların o adət-ənənələri var. Özlərinə xas o həyat tərzi var. Maraqlı olardı. Biz bir növ Avrasiyanın, yəni Avropa sayılsa da Azərbaycan, biz bu qovuşaqda yerləşirik. Çox yaxşı olardı ki, uzaq şərqə Asiyada bir səyahət olsun. New York böyük şəhərdir. Belə səsli, küylü, hayküylü, qarışıq şəhərdir. Sadəcə, məsələn, istəyərsən, gedəsən, məsələn, qısa bir müddətdə olur turlar. Məsələn, 7 gecə, 8 gün, bax, belə bir şeylər. Onu adətən biz İstanbul, bu Türkiyə səfərlərində görürük, bir də Avropanın yaxın ölkələri. Amma çox istərdim ki, orada olum. Mən düzü özüm çox istəyirəm, olum Barcelona'dır. Bu mənim arzumdur. Amma rast bu 3 şəhəri qeyd elədiniz, 3 şəhərdən daha çox üstünlük verirəm Türkiyə. Gələn olimpiya oyunları təxirə düşməsə, gedə bilərsiniz. Yoxsa sadəcə istirahət üçün istəyirsiniz? İstəyirəm, gedim, gəzim. Hə, o zaman.